xəstəlik vaxtı qapınızı kim döydü ki? Necəsiz, nə var, nə yox, bəlkə nəyəsə ehtiyac var? Gələn də sağ olsun, gəlməyən də sağ olsun. İndi görürsən, pulu var. Heç nə məsə mənə salam verir, nə sənə salam verir. Şükür Allah, əlhamdülillah. Balalar yer böyür olub, yaxşı baxırlar atalarına. Şabaş da nə şabaş, Əlizə bəy? Torba dolurdu, boşalırdı. İndi o şabaşlar yoxdur, o köynə kişilər də yoxdur. Bir çox klarnet ifaçıları deyir ki, istəmirəm, övladım davam elətdirsin sənətimi. Bəs siz nə əcəb? Bilirsən, bunlar hansı kendindən gəlmədi. Fuad bəy, həm atanızdır, həm ustadınızdır. Ola bilməz ki, aranızda bax, o mübahisələr olmasın. İstəmirəm, musiqiçi olasam. Bilmə, öyrə edin əməndə, bilir ki, yox. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Mən Fərqanə Gülağa qızının təqdimatında yenə də evlərinizin qonağıyıq. Bugünkü qonağımız Hökməli kəndindən təşrif buyurub studiyamıza. Çox saylı tamaşaçılarımızın xaişi ilə məşhur klarnet ifaçısı Əlrıza Orucov bugün bizimlə bir yerdədir. Əlrıza bəy, xoş gəlmişsiniz. Necəsiz? Çox sağ olun, çox sağ olun. Canınız, başınız, keyfiniz, əhvalınız. Əlhamdülillah, Allah çox şükür. Biz də sizi görməyimizə çox şad olduq. Axır ki, gəlib çıxdınız. Siz gəlməsəydiniz, mən gələcəkdim sizə. Çox sağ olun. Axır ki, görüşdük. Mənim sizə hörmətim var. Can. Onun görə də gəlmişəm. Nə sözünüz, nə qulluğunuz olsun, mən qulluğunuzda hazıram. Allah sizə can sağlığı versin, Allah var eləsin. Əlizə bəy, tanıyanlar tanıyır, amma tanınmayanlar üçün, yəni ki, maraqlı da olardı. Elə tanıyanlar üçün də maraqlı olar. Biraz sizə belə dərindən tanıyaq. Təbii ki, icazənizlə. Mən Bakının Hökməli kəndində anadan olmuşam. Atam da oradandır, babam da oradandır. Orada boya başa satmışam. 4 tane evladım var. Ay maşallah, Allah saxlasın. İkisi kızdı, ikisi oğlan. Onları böyüdüb başa çantırmışam. Hamısını yer ver eləmişam. Nəvələr var yəqin ki? 10 tane da nəvəm var. Ay maşallah, nə yaxşı. Allah Taala sizə nəticə qismət eləsin. Çox sağ ol. Özüm də bu zənətdə 51 il. 51 ildir. Can qoymuşam. Toylar, məclislər, gəlin gətirdilər. Çox, çox. Mən Abşanonun Bakının 32 kəndi var. Onlar hamısı mənim üçün doğum əzizdir. Öz kəndim kimi. Mən o kətlərin hamısında olmuşam toylarda. Hamısında. İndi həyat belə gətirdi ki, baxır 3 ildə qəstə oldum, gezmirəm toylara. Amma mən yenə şükür edirəm Allaha. Əlbəttə. Şükür edirəm Allaha. Qaldı bizim. Ərzə bəy, deyirsiniz ki, xəstələnəndən sonra da bu 3 ildə artıq toylara getmirsiniz, məclislərdə olmursunuz. Bax, bu xəstəlik vaxtı qapınızı kim döydü ki, necəsiz, nə var, nə yox, bəlkə nəyəsə ehtiyac var. Kimləri tanıdınız bax o dönəmlərdə? Bir dənə söz deyim də. Abşaron, hamısı mənə tanıyır, amma bəli, var, yaxşı olanlarımız var. Mənə zəng edirlər, qapımı da döyüblər, indi də gəlirlər, deyirlər mənə, sağ olsunlar. Bir də ki, qızım, gələn də sağ olsun, gəlməyən də sağ olsun. Şükür Allah, əlhamdülillah. Balalar yer böyür olub. Yaxşı baxırlar atalarına. Nə yaxşı. Əlizə bəy, deyirsiniz ki, 51 ildirdiniz toylarda? 51 ildir, 67-ci il. Neçənci ildənsiniz? 47-yəm. 20 yaşında mən toylara çıxmışam. Hal-hazırda 77 yaşınız var. 77. Olub, yoxsa? May ayını 20-cində olacaq. Ay, maşallah. Amma Əlizə bəy, sizə deyim ki, maşallah, maşallah olsun, heç sizə vermək olmaz o yaşı. İndi bizə tam səmimi deyin görək,
özünüz özünüzə yaxşı baxmısınız, yoxsa evdə yaxşı baxıblar sizə? Yox, ümumiyyətcə mən deyim də, evdə mənə, mən qazanmışam, gətirmişim, evdə mənə yaxşı baxıblar. Ha, nə güzel. Balalarım da mənə yaxşı baxır, həyat yoldaşım da. Ona görə də Allah'a çox şükür, mən razıyam balalarımdan da. Həyat yoldaşınız da Hökməldəndir? Bəli, o da Hökməldəndir. Öz kəndinizdəndir? Bəli, bəli. Demek ki, evde de bak, ümumiyyətlə o evde yaxşı baxılan kişiler seçilirlər. Bak, el arasında, el məclislərində. Onlarda bir özgüvən, özlərindən razı, belə, necə deyim sizə? Onlar hər, yəni, hər şeyde bəyənmirlər. Yəni ki, Əlrizə bəy də bax o kişilərdəndir. Əlrizə bəy. Mən sizə bir söz deyim də. Bilir ki, yaxşı baxıblar onu evde. Evde böyük kiçik oldu. Ölmə də oldu. Orada qeyri-bərəkət olar. Əlbəttə. Onlar da, mən də həyat yoldaşım. Yəni, kişinin sözü kişiyor kimi söz olmalıdır. Balalarım da, yoldaşım da, hamısı. Onlar mənə yaxşı baxıblar, indi də baxırlar bu sənətdə. Mən toylarda olmuşam, qazanıb gətirib qoymuşam evə. Evi arvad idarə edib. Ay maşallah. Özüm də ayın 30 günü mən toyda olmuşam. Elə vaxt olur ki, mən 10 günlə evə gəlməmişəm. Necə gəlməmişəm? Bu toyda, o toyda, o toyda, bu toyda getmişəm. Amma qazandığımı gətirib qoymuşam evə. Evdən darxeyin olmuşam ki, evdə komandir var. Uşaqlarıma baxacaq. Mən də vəzifəmişim olub ki, gedib pul qazanmışam, gətirmişəm, balalarımı böyütmüşəm. Əlizə bəy, bax, deyirsiniz ki, üzr istəyirəm, sözünüzü kəzirəm, Allah təala sizə nəticə toyu qismət eləsin, nəvə toyu qismət eləsin. Deyirsiniz ki, zamanında tələbatlı musiqçilərdən olmuşsunuz da və eyni zamanda da sevilmişsiniz. O tələbatın sizə olan vaxtlarından necə istifadə eləmişsiniz? Bax, o Allah təala bilirsiniz də, hər bəndəsinə o ruzunu bir dəfə verir. Nə elədin, elədin. Maraqlıdır, siz bax, həmin bax, o toya gedən vaxtlarda, həmin o bax, o ruzudan necə istifadə eləmişsiniz? Nə almışsınız, nə qoymuşsunuz uşaqlar üçün, öz dar gününüz üçün? Toydan gələn pullar, iki dənə oğlan böyütmüşəm, iki dənə qız böyütmüşəm, qızları yer verirləmişəm, oğlanlarımı da yer verirləmişəm, onların işlərini də təmin eləmişəm. Evlərini də təmin eləmişəm. Mənim qazandığım pul ancaq ailəmə girib. Mən qazanmışam, onlar üçün hər şəraiti düzəlmişəm. İndi də onlar işləyirlər, mənə baxırlar. Mən öz uşaqlarımı, yəni orta məktəbdən, ali məktəbəcən onları mən eləmişəm. Böyük oğlum oxdurmuşam, ali məktəbi qutarıb. Uşaqlarımın ikisi mühəmindir. Fuad bəy də buradadır. Öz canlı musiqçilərindən bir yerdə. Təbii ki, tamaşaçılarımız da izləyirlər. Mən oğlumdur, balaca oğlum. Bəli, Fuad bəy sizin kiçiyinizdir. Kiçik oğlum. Böyük oğlan da. Sizdə ümumiyyətlə Fuad bəydir də incəsənətdə. Sənətdə Fuad mı? Fuaddır. Sonra qızınız da deyəsən. Vəfa. Vəfa orucu. Vəfa orucu. Onu da oxdurmuşam o da. Xanəndədir. Xanəndədir. Bəs digər uşaqlarınız, onlar... Böyük oğlum da oxdurmuşam. O haranı bitirib? O da yul vaxtı bitirib. O tam başqa... Böyük qızım da dindardır. O da mömindir. Nə gözəl. O da məktəb qutarıb. Nə gözəl. Allah təala hər birimizi hidayət eləsin. Allah onda namazını, orucunu qəbul eləsin. Buyurun. Peki, mən daha neyin eməliyəm? Onu böyütmüşəm, oxdurmuşam, yer verirləmişəm. Bəli. Allah mənə ondan nəvə qismət eləyib. Ay, maşallah. Allah da Allah hər kəsə olmayanlara qismət eləsin. Amin Allah, amin Allah. Yox, həqiqətən bilirsiniz, Əlizə bəy, bugün yəni, Allah da Allah biraz artıq ruzu yetirirsə, mütləq sən ondan istifadə etməlisən. Mən, yəni, sizə sən deyə müraciət etmirəm. Ümumiyyətlə, yəni, danışıram ki, mütləq ondan istifadə etməlisən. Bilirsiniz, indi sizin dövrünüz deyil. 30-40 il bundan öncə, yəni, bu dövr deyildi də. İndi bilirsiniz də, Əlizə bəy, nəyə hörmət eləyirlər? Bəli.
El pola hürmet edirlər kızım. Niyə gəlib bax Elsa bəy, niyə gəlib bax bura dayandı? Bir söz, bir söz deyim də. Əvvəl sənin qonşun acıdısa, sən o vicdanını incidirdi. Əgər əvvəl sən qohumunda, qardaşın, bacın biraz imkanı aşağıydısa, o həm də sənə aid idi. Amma bugün elə deyil. Bugün hörmət edirlər kiminsə, yəni bugün daha çox maddiyat. Sən cibində artıq pulun varsa ona və maşına. Niyə bugün, Əlrıza bəy, niyə belədir? Bax, bir dənə söz deyim. Maddiyat keçib önə. O dövrdə. Acı yox idi. Nə üçün? Biz qonşu-qonşuya baxırdı. Qohum-qohuma baxırdı. Bir-birin baş çəkirdilər. Yoxlayırdılar. Amma həyat varlandı, gəldi bu zamana çıxdı. İndi ancaq pulun olsun. Bula hürmət eləyirlər kızım. Niyə? Ne bileyim, valla. Hiç özüm dönmürəm ne için pula hürmət eləyirlər ama qabaq kişilərə hürmət eləyirlər. Onlar mənlikləri, kişilikləri her şey var. Ama indi kimin pulu var onu hürmət eləyirlər. Siz deyirsiniz, əvvəl qeyd edirsiniz Əlrıza bəy ki, əvvəl acı yox idi. Kiminsə olmayanda qohum-qohuma kömək edirdi. Və o kömək etmək var idi ya Əlrıza bəy. O kömək etməyi də, yəni ki, bax musiqiçilərimiz də mənə razılaşar. Heç kim bilmirdi. Ona elə kömək eləyirdilər ki, heç kim bilmirdi. Amma bugün kimsə nəyisə kömək eləyəndə o mütləq çəkib qoymalıdır, göstərməlidir. Neçə nəfərin yanında, yəni deməlidir. Özə ki, o dövrdə mən görmüşəm bunları. O dövrdə belə yanıb, heç pulu olmayıb da. Amma həyat fırlanıb gəlib, indi görürsən pulu var. Heç nə məsələ mənə salam verir, nə sənə salam verir. Pulla ölçürlər, yox. Pulla döküzüm. Əlbəttə. Toy qiymətinizi necə, özünüz müəyyənləşdirmişdiniz? Yoxsa nə deyirdilər, razılaşıb gedirdiniz? Yox, bax, elə vaxt olurdu ki, biz şabaş deyirik də. Onsuz da o vaxt şabaşa gedirdilər, mən bilən. Şabaşda bəs eləyirdi. Qiymət deyib getmirdiniz? Qiymət demirdi. İndiki kimi deyildi də? İndi, nə bilim, neçə gedirlər? Yox, indi baxın, özünə qiymət qoyan musiqiçilər, ifaçılar var da. Bu, təbii haldır, yəni ki, o deyir ki, mən bu qiymətə gedirəm. Deyir, mən bu qiymətə gedirəm, verirsən, gəlirəm, vermirsən, gəlirəm. Amma sizin vaxtı elə deyildi. Yox. Ümumiyyətlə, siz elə getməmişsiniz. Yox, yox. Qiymət demirdiniz, şabaşa gedirdiniz. Şabaşa getmişik. Şabaş yaxşı olub. Şabaş da nə şabaş, Əlrıza bəy? Burada bax, musiqiçilər danışır ki, torba dolurdu, boşalırdı. Dolurdu, boşalırdı. Torba doldu, getdi. Boşaldı, gəldi. Yenə doldu, yenə getdi. Burada bir musiqiçimiz dedi ki, mən bir toya getməklə, yəni bir maşının pulunu yığmışam həmin toyda. Düz deyib. Düz deyib. Bax, misal üçün, getlərdə Nərdalan, Şualan, Türkan, Zirə. Elə bizim öz kəndimiz gəddə şabaş olur. Cəmatın imkanı yaxşı idi. Cəmatın imkanı yaxşı idi. İndi o siz deyirsiniz, indi imkan yaxşı idi, yoxsa o həmin kişilər yox idi? Yox, kişilər də yoxdur, ola getdi. Allah sizə can sağlığı versin, Əlrıza bəy. Allah sizi var eləsin. Allah sizə can sağlığı versin, oğlum. İndi o şabaşlar yoxdur, o köynə kişilər də yoxdur. Amma Əlrıza bəy, bilirsiniz, nə də var idi, o vaxt var idi? Bax, o, bütün bax, o maraq, gözəlliklər, nə var idi, o vaxt var idi? Yoxdur, heçin yoxdur, onlardan yoxdur. İndi qalmayıb heçinə, qalmayıb. Bilirsiniz, bir də əvvəldə düz qeyd elədiniz ki, həmin insanlar da qalmayıb, bax, həmin insanlar da yoxdur. Yəni, o adət ənənələrini saxlayan o insanlar idi. Yoxdur, indi bilirsiniz, qabaq ata deyərdi ki, toy falan kəs, sözmürə falan xanəndə olmalıdır, falan kəs. Bəli, əlbəttə. Amma indi mühazir devirdi, uşaq deyir ki, yox, mən
Bulan gec istəyirəm. Amma yox, Ərzəbə, gəlin burada, məsəl üçün, düzdür, sizlə razıyam. Amma bugün də yaxşı ailələrimiz var ki, bugün də evdə elə böyük deyir ki, flankəs olacaq, elə flankəs olur. Var, kızım, var. Yəni, var, var çox ailə. Yəni, var. Bilmirəm, az qalıb, çox qalıb, amma yaxşı ailələrimiz hələ də var. Hə, ola bilər az qalıb, amma bugün də sözü keçən, ata-ana sözü keçən evlər, ailələr var. Var, elə bugün də deyir ki, flankəs olacaq, flankəs olur. Var. Yo, indi uşaqla da razılaşmaq lazımdır, arada bir evlatı da. Razılaşmaq lazımdır, amma daha yaxşı olar ki, elə valideyn deyən olsun. Əvvəldən əsas valideyn olub da bizim. Bəli, əlbəttə. Qocalıq yoxsa cavanlıq? Cavanlıq. Mən cavanlıq da eləmişəm bu şeylərin hamısını. Hmm. İndi qocalıq. Qalar nəyə fayil edə bilmirəm. Bayra çıxa bilmirəm. Ora-bura gedə bilmirəm. Amma cavanlığımda mən həmişə üstünlüyü cavanlığa verirəm. Hmm. Cavanlıq. Əlbəttə, təbii ki də. Amma bir iş var. Aha. Gərək cavanlığı da yaxşı saxlayasan. Hmm, bəli, əlbəttə. Cavanlığı da yaxşı. Necə ki, cavanlığı da gərək yaxşı olasan ki, nə var ya? Qazana biləsən, balaları saxlaya biləsən. Bəli. Böyüdə biləsən. Mən cavanlığı üçün görürəm. Özdə ki, Allah, mən bir Allahdan bir dənə şey istəyirəm ki, ölkəmiz əminamanlıq olsun. Amin, amin. Müharibələr olmasın. Müharibələr olmasın. Xəstəliklər az olsun. Cavan şəhidlərimiz var. Allah onları rəhmət eləsin. Sakitlik olsun. Aç da dolanma var, amma müharibə olmasın. Olmasın. Bax, dinləyirik Əlrizəbə. Maşallah, bax, oğlunuz öz musiqiçilərlə bir yerdə təşrif buyurub verilişimizə. Təbii ki, indi o da gəlib ürək sözlərini deyəcək. Bir çox klarnet ifaçıları deyir ki, istəmirəm. Övladım davam elətdirsin sənətimi. Bəs siz nə əcəb? Mən bir söz deyim də. Mən başqasını yerin alma. Mənim, mən bilirdim ki, evladım mənim sənətimə davam eləyəcək. Mən onu necə qoymayım? Ərzəbə, özünüz onu yönləndirmişsiniz. İş olsun, çörəyi olsun deyə. Siz yönləndirmişsiniz, yoxsa özü istəyir? Özün nəvəsi olub. Fuad. Özü örgənir, baxın, mən örgənir. Özü, yəni ki, siz onu məcbur... Sonra qızım, Vəfa. Bilsən, bunlar hamısı kendindən gəlmədi. Bəli. Mən də o vaxt deyirlər ki, ay, yox, qız xeylağı, nədə oxuyama, nədir. Amma mən dedim ki, oxumalıdır. Yox, mən izləmişəm, maşallah. Xanəndədir. Siz mənə deyəndə ki, qızım xanəndədir, Vəfa Rucova. Mən onu həmən YouTube-dan açıb baxdım. Maşallah, layiqincə öz işində, öz sənətində sözünü deyib. Yəni, burada... Ərmən xanım, üzr istəyirəm. Elə sizin adınıza layiq qızdır. Üzr istəyirəm, mənim balaca qızım Vəfa. O vaxtı konkurslar oldu. Orada da Arif baba, Evəl baba, Ağaxan rəhmətli. Mən apardım, şahıs aldım ora məktəbə. Demədim heç kimə mənim qızımdır. Uşaq qəbul olandan sonra bildilər ki, mən dedim, balam, bak, gedirsən, mən heç kimi ağız açmıram. Özünüz istəmişsiniz, Ərzəbə, özünüz istəmişsiniz ki, xanəndə olsun. Özü istəyib. Özü istəyib, siz də razılıq vermişsiniz. Mən də razılıq vermişim. Aa, nə gözəl. Siz çünki əvvəldə qeyd edirsiniz ki, bəs bir çox, məsəl üçün, razı olmurlar da, Bakı kəndidir, məsəl deyirlər ki... Qalabasovu bizim kənddə qoymazlar ki, salsın, belə bizim də qardaşlarımla deyici olmaz.
edim olar. Ərizə bəy, bilirsiniz necədir? Əgər bir insan öz işini, öz sənətini ümumiyyətlə layiqincə, yəni Fuad bəy də məndən, musiqiçilər də məndən razılaşarlar ki, layiqincə o yəni öz işindədirsə, niyə də yox? Bir də söz deyim qızım. İnsan istəyir yəni, kişi olsun, istəyir qadın olsun. Bəli. Onun özlüyüm, özünün mənliyi varsa. Bəli. Mən o bəsti. Bəsti. Tam razıyam sizlə. Aysa, mənə bəsti. Nə üçün ki, özünün qanında olsun, canında olsun, mənliyi olsun. Nə olsun bəli. Qadındır. Bəli, əlbəttə. Elə qadınlarımız hmm. var ki, kişiyə bərabərdir. Əlbəttə, təbii ki. Mən də ona görə dedim, Allah yanında günah deyil. Oxu balam dedim, oxu da şükür Allah. Bəli, bəli. İndi sağ ol, maşallah. Muğam mərkəzində də işləyir Salis. Dövlət filarmoniyasında da işləyir. Hər zaman baxasınız, sevinəsiniz, hər zaman fəxr eləyəsiniz. Ərizə bəy, xahiş eləsək, bax, canlı musiqiçilərimiz də var burada. Götürsəz, öhdəsindən gələ bilərsiniz. Bax, bəlkə bir nəysə belə eşidərdik sizdən. Əlbəttə gələrəm, amma həkimlərin gələk biraz icazası olsun ki... Ha, demə, həkimlər hələ qoymur, icazə vermirlər. Həkimlər hələ qoymur məni. Allah qoysa, Allah deyən olsun, söz verirəm. Həkim mənə asan icazə versə, birinci sizin verilişə gəlib, onu götürəcəm əlbəttə. Amma tam səmmi, bax, qalmışsınız da, olumsuzsuz hal-hazırda. Amma istər-istəməz var da o. İstəyə, darıxmaq, ki, götürəsiniz bir canlı-canlı. Bir dənə söz deyim sizə, məni əməliyyat eləyəndə mən həkimə dedim ki, həkim, o mənim həyatımdır, elə-eləyinə ki, mən ondan sonra bir istifadə eləyə bilim. Sonra deməli, bu yaxında gənə deyir ki, Allah qoysa, daha çox yox, 10 daha, 15 daha ifa eləyə bilərsən. Demək ki, haradasa şans var. İndi hələli, mənim üçün əlbəttə çətindir. Mən bayır adamı olmuşam. Mən toylarda olmuşam. İndi oturacam, baxıram ona, görürəm ki, mənim üçün çətindir. Bəli. Amma yəqin ki, Allah şans verəcək. O şansı da verən kimi sizin verilişə gələcək. Əlrizə bəy, danışa-danışa, bax, yəni musiqiçilər də hiss edirlər ki, həqiqətən o sizdə o sevgi var ona. Sevgi var, darıxırsınız, istəyirsiniz, amma sağlamlıq imkan vermir. Xanım, mən onu genə deyirəm, həkimə dedim. Dedim ki, mən 50 il onunla yaşamışam. O mənə həyatımdır. Onunla mən onsuz, məni elə-elə ilə ki, istifadə edə bilirim. Sonra əməliyyatdan sonra dedi ki, olacaq. İndi gözləyirəm də Allahdan qismət inşallah. Thank you.
gənc klarnet ifaçılarının yerində necə olmaq istəyərdiniz? Yoxsa elə, elə sizin dövrü yaxşı idi? Mənim olsa o dövr yaxşı idi. O dövr yaxşı idi. Nə mənada? Məsələn, hansı baxımdan? Siz toylarımız gözəl keçirdi. Böyük kiçik var idi. Bəli. Sənədə qiymət verənlər var idi. Oxuyana qiymət verənlər var idi. Amma gəlib indi o devir çatıb. Var cavan xuşu, cavan qadırlarımız var. Amma olsun, adətə nə deyişib. Deyişib, bəli. Deyişib. Ərzə bəy, ümumiyyətlə o vaxt ki musiqiçilərə bax, bir başqa hörmət var idi. Bir başqa qarşılanma, ümumiyyətlə, istər musiqiçi olsun, istər ifaçı olsun, ona əl çatmaz kimi baxırdılar. Bax, toya dəvət eləyəndə onların ayaqlarının altında qurbanlar kəsilərdi, onlar üçün ayrıca evlər ayrılardı. Amma həmin o indiki yoxdur, o şərait yoxdur indiki musiqiçilər üçün. Bax, qızım, bir söz yəmək. Səbəb nədir? Bax, gəlib... İndi şəraitə qalsa. Bəli. Qabaqçindən də yaxşıdır, amma eləmirlə qabaq. Musiqilərcin, musiqçilərcin ev ayırardılar, dincəlməlirlər bunlar. Oradan bir adam keçməzdi. Bəli, bax, bir də bizdə bax, çox bir çox tanımış musiqçilər olub da, özləri deyirlər ki, bizim ayağımızın altında qurbanlar kəsirdilər. Bax, sizin kimi sənətkarlar olub bizdə. Elə rəhmətli Avtandil İsrafilov da bizdə dəfələrlə qonaq olub ki, bizim ayağımızın altında qurban kəsirdilər. Bir başqa baxırlar da, əl çatmaz kimi. Amma bugün yoxdur da, o şərait yoxdur. Yoxdur, səbəb nədir, bax, gəlib bu vəziyyətə çıxmağa? Səbəb, o adət ənəyə saxlayan kişilər yoxdur. O adət ənəyə saxlayanlar. Demək, həmin kişilər yoxdur. Yoxdur, onlar yoxdur. Yoxdur. Çox gözəl cavab bir dəstində. Yoxdur. İndi bura bax, düz deyək, müasir dövrdə yaşayırıq. O vaxtı gəldilər ki, toy eləyir evladına. Toy səsi qapıdan gəlməlidir. İndi yox. İndi gedir restorana. Toy da yox. Əlbəttə. Amma biz görmüşük ki, qapıdan səs gəlməlidir. Musiqi səzası. Fərqanə xanım balası üçün toy eləyir qapıda. Düz deyir, restoran da lazımdır. Amma laf elə yox da, bizim adət ənəyimiz var axı. Bəli, bəli. O, bu adət ənəyindən bir küç dankətdə qalıb. Başvalandı, türkandı. Məsələn, hansı adət ənələrdən? Sonra zirədi. Hansı adət ənələr deyirsiniz? Yəni ki, bey gəlmə, bey durdu. O vaxt ki, qonçalarla qalıb indi. Bəy tərifi. Aşvalanda əhməlimi şvalanda olub təşkil əşəvzadə. Bəli, bəli. İndi də şvalan toylarına baxın. Saat 9-10 yarısı bəy dostaşdası ilə 30-40 nəvə amsı qonca ilə girirlər içəri. Bəy oynayır, dostaşdası oynayır, qanəndə onsun oxuyur, yarım saat 40 dağa. Ondan sonra yenə vağzal çalırlar və gedir yenə toy davam edir. Əlrizə bəy, maşallah, Allah saxlasın. Fuad bəy, bax, öz musiqçiləri ilə buradadır. Təbii ki, sizin icazənizlə, icazə versəydiniz, o da gəlib, bax, sizin yanınızda eləşərdi, bir onda səsini eşidərdik. Nə deyirsiniz? Necə öyrəyiz, necə deyirsiniz? Gəlsin Fuad bəy də. O da gəlsin, bir gəlmürək sözünüz. Bəli, çox istəyərdik, sevə-sevə. Eləşsin, gəlsin. Buyurun, Fuad bəy. Fuad bəy, xoş gördük sizi, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Buyurun. Xoş gününüz olsun, çox sağ olun. Dəvət elədiyiniz üçün çox sağ olun. Komşatçılarımızı da salamlayıram. Maşallah, ləhçə də Bakı ləhçəsi. Danışa-danışa da belə. Buyurun. Yenə də salamlayıram sizləri. Yenə də öz təşəkkürümüzü bildiririk ki, bizi sahib çağırmışsınız bura. Bəli. Təşəkkürümüzü bildirir. Bu sizin öz musiqçilərinizdir. Bəli, bəli. Sizin artıq neçə ildir artıq bu məclislərdə, gəlin gətirdilərdə? Demin onlar ki, haradasa onlar da bir
8-9 il var. 8-9 il daha yani, maşallah. Çoxdandan demək olar ki, sənətin davam edirəm. İndi bu bəyər-bəyər qeyd elədiniz. Bu bacım Vəfa Olucu. Aha. Əvvəllər onun dərsləri, konsertləri, həmşə mən aparıb getirmişim onu. Ay, maşallah. Sənəti də başlayanda evdə mənə qoymurdu papa. Ha, qoymurdu. Ha. Biraz möhkəm danışın. Deyirdi mənə ki, biz istəmirəm musiqiçi olasam. Deyirdim, öyrə edin əmənə. Deyirdi ki, yox. Axır bir günləri oldu ki... Aa, demək ki, istəmirdi. Elizabet, deyirsiniz ki, yox, istəyirdim. Ay, görürsünüz, danışın. Geçen vaxt danışacağım üzerinde. Yok, vaxt keçdikcə, zaman keçdikcə. Gördü ki, mənim həvəsim var. Deməli, özünüz istəmirsiniz. Həvəsim var. Gördü ki, istəyirəm həqiqətən. Ki, bir gün əvvəl oldu ki, mənim üçün də bir klarnet aldı. Neçə yaşınız var idi? Bunda 15-16 yaşım var. Amma dedi, sənə öyrədəcəyəm, amma toylara qoymayacağım sənə. Belə oldu ki, elə evdə elə məşq edirdi yarada bir. Amma tam öyrədmirdim. Amma özüm gedib həmişə qulaq asırdım, toylarda da gedib qulaq asırdım. Hansı mahnı ki öyrədirdi mənə, tam öyrədmirdi. Də demişdi ki, mənə ki, istəmirəm sən çıxasın. Sonra ki, gördü ki, həvəs yaranı məndə həqiqətən. Gəlib gördü evdə ki, hansı ki mahnı öyrədim mənə. Onu bitirmişəm də, tamam özüm öyrənmişəm, bitirmişəm. Ondan sonra başladı məşğul olmaq. Özdə o insanın həvəsi olanda, onu belə daha tez öyrənirsən. İnsan bir şey istəyəndə axı edirsən, yəni bir şey öyrənmək istəyirsənsə, onun daha tez öhdəsindən gəlirsən. Siz bəli, deyirsiniz, mən tez öyrənirdim. Çünki könülü var axı, orada eşq var, istək var. Bəli, onun görə hələ həmişə özü də gəlirdi, evdə qulaq asırdı. Deyirdi ki, bəs mən bunu sənə öyrənmişdim, axı tam öyrənməmişdim. Deyirdi, mən gəl, bəs qulaq asmışam. Qulaq asırdım, toyda qulaq asırdım, onu yaddaşımda saxlayırdım. Yaddaşımda gəlib oturdum evdə, başlayırdım klarneti götürməyə. Elə-elə o səslərini, o tonlarını tutub, mahnını tamamlayırdım. Maşallah, yaman razıdır sizdən. Deyir ki, övladlarım mənə baxır, mən yəni çox razıyam. Həqiqətən Allah-Taala, bax sizin kimi qeyrətli oğlanlarımıza can sağlığı versin. Siz sağ olun. Allah sizi var eləsin. Siz sağ olun ki... Hər zaman atanızdan, ananızdan müğayət olun. Çox sağ olun. Ata-anaya olunan o yaxşılıqdır. Onu Allah Taala, yəni təbii ki, hər bir övladın borcudur ki, ata-anasına baxsın. Amma yəni o da elə-belə qalmır. Allah Taala o, onun cavabı olacaq. Bəli, bəli. Gec də olsa. Bəli, gec. Ufad bəy, həm atanızdır, həm ustadınızdır. Ola bilməz ki, aranızda bax, o mübahisələr olmasın. İndi bizə bax, tam səmmi deyin ki, daha çox bu mübahisələr nəyin üzərində olur? Təbii ki, mübahisələr olur. Bəli. Yani ki, bunu gizlətmək olmaz. Bana. Nəyin üstündə olur daha çox? Demək olar ki, elə olurdu ki, evdə təbii ki, məşqlər olurdu, məşqlə edirdi. Neyisə öyrədirdi mənə, məşq edirdi. Keçirdi, o bir otağda oturdu, dincəldi, dedi ki, sən məşğul eləcəm. Məşq edirdim, görürsən ki, o öyrətdiyini görürsən ki, elə yer var ki orada, biliyorsan ki, onu unudurdum da, bir, başqa bir neysə... Yaddan çıxırdı. Yaddan çıxırdım, gəlirdi. Dedi, mən səni belə öyrədmişəm, sən belə çalırsan, sən belə öyrədmişəm. Elə vaxtlar da olurdu. Həmçinin toyda da olurdu. Toylarda da görürsən ki, gəlib oturdu özü. Özü ilə toylara yəqin ki, aparırdı da. Yəni, təbii ki, Ərizə bəy özü də qeyd eləyəcək. Toylara gedirdiniz də? Toylara gedirdik, bir yerə də gedirdik. Toylarda da bir yerə gedirdik sonra. Həmişə... Ərizə bəy söz istəyir, sizin məcburam sözünüzü kəsməyə Fuad bəy. Ərizə bəy nəsə əlavə eləmək istəyir, buyurun. Biz Fərqanı xanım. Qafa mən apardım onu toylara, özümlə. İndi mən gedirəm onu ilə. Siz gedirəm. Mən gedirəm, amma o bayaq siz gedir. Siz niyə gedirsiniz indi ondan toylara? Mən qulaq asıram. Evdə də o şey oluram, mübahisə oluram. Bizə nə üçün olur? Mən görürəm ki, o ifa edir evdə, bu ifisi otağdan görürəm ki, düz çalmır. Gedir deyirəm ki, o deləmə, belə çalmalısan. Bax, bizim sözübətimiz bu olur. Ərzə bəy, indi mənə qulaq asın. Niyə qoymamısınız, bax, deyirsiniz ki, mən qoyurdum. Niyə bax qoymamısınız ki, istəməmsiniz gəlsin, bax bu sənətə. Qoymama zövbəti belə olub. Mənim tələbələrim çox olub.
Orada tələbə gəlib. Mən uşağa baxmışam. Ümumiyyətlə də bir çox musiqiçilər istəmir ki, onların övladları davam elətdirsinlər. Yəni bax siz də bax onların bax niyə istəmirsiniz? Mən bunu əvvəl mən sonradan gördüm ki, yox, bunun nəvəsi var. Ona görə əvvəl dedim ki, lazım deyil. Onsuz da Ərzə, bəs siz onu qoymasaydınız da o özü gələcəkdi. Siz onun qarşısını ala bilməyəcəkdiniz. Sonra gördüm ki, yox. Elə demişsiniz ki, özüm elə yaxşısı budur, özüm öyrədim, özüm elə arxasıca düşüm. Gördüm ki, yox, əvəzi var. Görmüşsünüz ki, qarşısını ala bilməyəcəksiniz. Ona görə kömək eləmişsiniz. Qaldı o evdə mübahisə olanda çal qızsın doğur. Mən deyirəm, belə olmalıdır. Görürəm, düz çalmı, deyirəm, belə olmalıdır. Elə də belə bir sənətdir ki, istəyir xanəndə, istəyir musiqisi. Əz baba rəhməti deyir ki, musiqi dəryadır. Bəli. Nə qədər örgənsin, onu qurtarmır o. Biz bir damcı götürmüşük. Onu gördüm, mən ona yenə deyirəm ki, örgənmək, yenə də örgənmək. Nə qədər razısız ümumiyyətlə, bax onun ifa tərzindən? Düzü, təbii ki, hələ cavandı. Onun ifa tərzindən. Sizin yol görsənir onda. Bax, ən azından öz yolunuzu görürsünüz onda, çalğılarında. Mənim əvvələ birincisi, mənim o zuqum var, zuq deyilikdə biz. Bəli. Klarnetin səsi. Bəli. Uzaqdan qulaq asın elə biləcək mənim ifamdır. Əsas zuq söhbətidir. Onu götürüb, bir də cavan oğlandan, gündə 100 dənə mahnı çıxır, nəmin çıxırlar. Örgənsin, onlar da örgənir maşallah. Thank you.
Gözde Bey, xayiş eləyəcəm sizdən, artıq yekunlaşdırırıq. Toylarda başınıza gələn o maraqlı hadisələrdən təbii ki, tamaşaçılarımıza da maraqlı olacaq. Bəli. Sizdən də istəyərdik eşitmək. Vallahi maraqlı. Çox şeylər olub. Amma yadda qalan belə bir birincisini danışaramdı. O vaxtı mən Abşeron kətlərinin hamısını gəzmişəm. Bir dəfə bir toy getdi. Toyda bir nəfər cavan oğlan idi, bizə qulluq eləyirdi. Nə deyirdi, gətirirdi. Gəlib deyir, nə lazımdır? Deyirdim, dayı, dünyada nədir? Axırda gördük ki, yox, biraz da içkili idi, biraz keyfi kök idi. Gördük ki, yox, mən balvan cavanım var idi. Bu kənd yerlərində ağcağı nə çox olur axı. Bəli, bəli. Dedi ki ona, sən gəl belə elə, gel bizə izin bir iki tane, üç tane ağcağı nə tut gətir. Ağcağı nə tutma olmur axı. Saat gecə 11 indir, doylar da çeyir zadı bir şey. O gecədən getdi, ağcağı nə gətirə bilmədi. Gəl, gəl, çıxdı getdi. Güzel. Teşekkürümü bir de kendimizde toy var idi. Tarkaman Zeynan idi. O toyda da toy yesi neyse biraz konuş Zeynan sporları vardı. Ben bilirdim. Tarkaman'ı okuyan da haberi yoktu ki bunlar neydi. Öyle bunlar başlamışlar Tarkaman'ı okumaya başlamışlar. O adam geldi bir an maşınla vurdu toyxanaya. Toyxanaya vuran kimi ben gördüm ki okuyan yoktu, tarcamancı yoktu. Kaçırlar tarcamancı ellerinde. gidirler ne kadar korkudan. Dedi ya gelin buraya. Her biriniz özleri teşekkürümü bildirirəm. Musikçilerimizə də, həmçinin Fad bəy sizə də. Əlrıza bəy, sonda söz sizindir. Ne kadar razı kaldınız bizden, verilişimizden? Ben size teşekkür ederim. Beni davet edildiğinize göre Allah'tan arzu ederim ki Allah Teala bana can sağlığı versin. Gelin bu verilişte canını bir tane ifa edeyim. İnşallah. Allah beni sizi arzu ederim. Var olasınız. Allah sizi var eləsin. Size de çok sağ ol derim. Can, borcumuzdur. Çok sağ olun, var olun. Siz əziyyət çəkmisiniz. Hökməldən belə uzaq yol gəlmişsiniz. Yaxşı insanlara can qurbandır. Can, var olasınız. Allah sizə can sağlığı versin. Sağ olun. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağa qızıyla. İnşallah Allah ömür versə gələn həftənin bu günündə, bu saatında yenə görüşəcəyik.